Rusiya Prezidenti Vladimir Putin Prezident İlham Əliyevə zəng edib. Söhbət zamanı Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 2020-ci il 10 noyabr, 2021-ci il 11 yanvar və 26 noyabr, həmçinin bu il 31 oktyabr tarixli razılaşmaların reallaşdırılmasının bəzi praktiki aspektləri, o cümlədən Cənubi Qafqazda iqtisadi və logistik əlaqələrin bərpası planları müzakirə olunub. Dövlət başçıları gələcək təmaslar barədə də fikir mübadiləsi aparıblar.